Amma əziz izləyicilər, mən bir video görüntü ilə açıqlama vermişdim. Məlum hadisələrlə əlaqədar bir meyxana meydanında baş verən bir uğursuz qafiyanın nəticəsində bir söz-söhbət yaranmışdı. Oyla bağlı mən bir açıqlama vermişdim. Həmin video görüntüdən belə bir təsəvvür yaranıb bəzi insanlarda ki, mən hansısa bir idarədə və yaxud hansısa bir yerdə hədə qorxu altında, təhdid altında açıqlama vermişəm. Mən bildirmək istəyirəm ki, bu əsla belə deyil. Mən elə bir təhlükəsizliyin təmin olunduğu ölkənin vətəndaşıyam ki, burada məni heç kim heç nəyə məcbur edə bilməz. Mən sadəcə könüllü ürəyim istəyib açıqlama vermişəm ki, ortada olan narahatçılıq aradan qalxsın. Ne olur size? Bir dönüm ki bıçak mı yok? Demişsen sen seyidin Kerbela'ya bırak mı yok? Komeyni çöküp kalıp Behzet'in ağrısına Komeyni çöküp kalıp Behzet'in ağrısına Harimlerimizin İndi sadece belə alınmağına göre kardeşlere demek istedim ki onu sadece bir bədahətən sözün bir küsurlu nöksanı kimi kabul edib mənim bu açıqlamamı bir səmimi üzrxaklıq kimi kabul edesinler.